Qarabağ savaşından sonra iki qlobal güc varmaq idi. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Cənubi Qafqaz bölgəsində Türkiyə regional gücə çevrilib. Konkret AZ xəbər verir ki, bunu Rusiyalı politoloq Mikhail Magid deyib. O bildirib ki, 2-ci Qarabağ müharibəsindən əvvəl Rusiyanın bölgədəki gücü mütləq idi, ancaq müharibə vaxtı və sonra yeni vəziyyət yarandı. İndi isə iki qlobal güc var, Türkiyə və Rusiya. Bakı Ankara ilə getdikcə hərbi və iqtisadi ittifaq yaradır, bununla bərabər orduları möhkəmlənir. Ermənistana gəlincə sarsıdıcı bir məğlubiyyətdən sonra güclü Azərbaycan-Türkiyə ittifaqının mövcudluğunu da nəzərə alsaq, Ermənistanın bir dövlət olaraq varlığı indi tamamilə Rusiyadan asılıdır. Politoloq qeyd edib ki, Türkiyənin Cənubi Qafqazda güclənməsi Rusiyanın bölgədəki ana strategiyasını təhlükəyə atıb. Rusiyanın bölgədəki hədəfi Türkiyə və İranın təsirinin genişlənməsini əngəlləmək olub. Ancaq 2-ci Qarabağ müharibəsindən sonra Türkiyənin bölgədəki təsiri o qədər artdı ki, bunu Rusiyanın strateji uğursuzluğu kimi də başa düşmək olar.